Xeyir olsun gözəl izləyicilər. Bir 5 dəqiqə bundan qabaq bir dənə video baxmışam Almaniyada. Bir dənə xanım çıxış eləyir. Əgər həmin xanıma xanım demək olarsa. İlham Əliyevə deyir ki, siz bu millətə yaxşı baxmağınıza görə biz sizdən tələb edirik istefa. Siz işinizi təhvil verəsiniz, çıxarsınız hakimiyyətdən. Mən də həmin xanıma demək istəyirəm ki, ay xanım, ay anam, ay bacım, həmin sualı Əli Kərimliyə verin, İsa Qəmbərə verin, Pənah Hüseynova verin. 90-cı ildə millət acından qırılırdı. Çatana çatırdılar, çatmayana daş atırdılar. Aparırdılar döyüşə, cavan-cavan qardaşlarımız, atalarımız, evlatlarımız, köpə-köpə uşaqları, hamısını qırdılar. İndi təzən qırmaq istəyirsiniz bu milləti. Sən danışığı bilmirsən. Həmin xanımın da dili topuq vurduğuna görə danışığını bilmir. Sənin kim çıxardıbsa turbiniyə, əlva sənə mikrofon kim veribsə, ay xanım. Qoy səni ora çıxardan adam. Sənə qıraqda, kamerasız. Sənə öyrətsin çıxışları. Sonra çıx kamera qabağına. Sizlik dör bu çıxış. Bu İlham Əliyevdən siz nə istəyirsiniz? İlham Əliyevin daşı düşsün, İlham Əliyevi istəməyənlərin başına. Daşı düz, ay xanım. Anamsan, bacımsan. Mən heç kim təqqir eləmirəm, mən kim söyəcəksə, geçsin özünə mənim indiki çıxışından sonra. İlham Əliyev çox gözəl prezidentdir, insan kimi gözəl insandır, siyasət kimi gözəl siyasətçidir. Gözəl bizim Daxili İşlər Nazirimiz var, Hörməti Ramil Sıbov. Gözəl Müdafiə Nazirimiz var, Zakir Həsənov. Sərək Qoşun komandanı var, gözəl insan, müsəlman, qardaş, Elçin Quliyev. Gözəl prezidentimiz var bizim, İlham Əliyev. Zakir Qaralov, Mədəf Quliyev kimi yaxşı insanlar çalışır. Milli qəhrəmanımız var bizim, milli qəhrəmanımız. Bir dəvə şəhid ailəsən siz yardım eləmişsiniz, ay xanım, ay siz ora çıxardan insanlar. Veteranlarımıza baxmışsınız, yox, baxmamışsınız. Ağzınızı qoymuş Allah yolunda nə gəldi danışırsınız? İlham Əliyevdən nə qədər bu İlham Əliyev hakimiyyətdədir? Biz, video bloggerlər, yaşayıram Rusiyada. Mən bütün çıxışlarım bu hakimiyyətə aiddir. Dəstəkləyirəm və hakimiyyəti və dəstəkləyəcəm də. Onun görə də bu hakimiyyəti mən tanımıram. Bu hakimiyyət mənə heç nə verməyib. İlham Əliyevin apardığı siyasəti mən bəyənirəm. Bəyəndiyimə görə də İlham Əliyevi mən dəstəkləyirəm. Sağ olun, diqqətinizə görə. Sağ olun.